Deyirəm, adam baxır güzgüyə, bir sənə nə deyir? Deyir ki, kaş mənim şəxsən pulum olaydı, özüm alaydım. Gəl bura. Ya qardaşım, gəl bura. Bir dənə mənzərəni çək. Bax Xırdalanda qardaşım evin mənzərəsi. Baba möhtəşəm. İndi bir dənə solu çək. LC Park ilə üzbəüz, Brentmanın yanında, Rahat Marketin üstündə qardaşımız sizə bir dənə möhtəşəm iki otaq çıxarır satışa. Özü də kupçalı. Yəni belə bir variant yoxdur. Kupçalı qardaşım, bir dənə belə səliqəli zalımız, gəl bura. Gəl bura, qardaşım, sizə göstərdim. Bir dənə belə səliqəli koridorumuz var, işləməli falan. Bir dənə belə yataq otağımız. 55 kvadratdır evimizin ümumi sahəsi. Gəl bura. Bir dənə də belə hamam sanuzelimiz var. Səliqəli. Bir dənə daxil ol, buranı da çək. Keçək evin xanımlarının ən çox sevdiyi yer haradır? Mətbəx. Adım isə mətbəx çox səliqəli olmalıdır. Gəl bura. Mətbəxin bir dənə səliqəli bir işləməsinə var. Bir dənə burada kombiya var. Bax kombisi, şotika falan hamısı yerli yerində. Gəl, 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 gəl. Gəl indi bu evimizi. Qardaşımız sizə qiymətini şəxsən desin. Evimiz yerləşir Xırdalanda, 119 nömrəli avtobusun povorotu var, dönürsən, centralni yol. Bax oradan sola dönməmiş yolun sağında, Rahat Marketin üstündə, 7 mərtəbəli binanın 9-cu mərtəbəsində çox möhtəşəm və səliqəli belə bir evimiz çıxır satışa. Evimizin kombisi, nə bilim, bütün təchizatları hamısı yerli yerində və ən əsas məsələ evimizin çıxarışı, yəni ki, kupçası yerli yerindədir. Hardaydı? Xırdalanın mərkəzində. Qiymət isə cəmi 92.900 manatdır. Bu şansı əldən vermə, çünki evin hal-hazırda belə bir gözəlliyi kupçası olmur. Çünki kupça sənin üçün ən dəyərli bir şeydir. Diqqətiniz üçün təşəkkürlər və nəzərinizə çatdırmaq istəyirəm ki, Abşeronda ev satırsan, kirayə verirsən, obyekt verirsənsə, biz sizin qulluğunuzdayıq. 114 əmlak. Sağ.